Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Bu dəfə fərqli formatda. Hadisə harada olacaqsa mən də orada olacam və baş verənləri isti-isti operativ sizlərə çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Bir evdən iki meyit tükürbədən hadisə ana və qızı intihar etdi. Baxın, görüb qız ölüb. İkincini görməyib heç. İkincini mən gedəndən sonra gördü. İstirahət mərkəzinə istirahətə getdi, amma xəstəxanalıq oldu. Gənc oğlanı armaturla döydülər. Aydın Vəliyev bu mənzildə yaşayır. İndi içəri daxil olub hadisənin bəzi təfərrüatlarını öyrənməyə çalışacaq. Bakının Suraxanı rayonunda dəhşətli hadisə baş verib. Ana və qızının evdə meyitləri tapılıb. Gəlib çatdıq hadisə baş verən ünvana Yeni Suraxanı 14 İyul küçəsi döngə 5. 24 yaşlı Fatimə və anası Aidə 6 ay əvvəl Sabirabad rayonundan Bakıya köçüblər. Onlar kirayə ev tutub yaşamağa başlayıblar. Ötən həftə isə ailənin dəhşətli faciəsi ortaya çıxıb. Belə ki, ana və qızdan bir neçə gün xəbər çıxmadığını görən yaxınları onların yaşadığı evə gəlib və qan donduran mənzərənin şahidi olublar. Evdə onların hər ikisinin asılmış meyitləri tapılıb. Nərdivan qoyub pəncərənin qabağına. Belə baxıb görüb adam ölürsə. Baxıb görüb qız ölüb. İkincini görməyib heç. İkincini mən gedəndən sonra gördü. Mənə tez zəng elədi ki, tez Kərbəlaya gəlginən adam ölüb burada. Onu da öyrəndi ki, bayram günlərində Aidənin atası bayramı onlarla keçirmələrdi istəsə də, amma ana və qızı buna razı olmayıblar, öz evlərində keçirəcəklərini deyiblər. Elə hər şey bundan sonra baş verib, meyitlər evdə 5 gün qalıb. Bunu asıblar, bu öləndən sonra götürüblər, onu aparıb qoyublar yorğun döşəyə, üstünə də Quran qoyublar. Sonra o qızım özü. Özün asıb, indi kim asıb, yenə də deyirəm, bilmirəm. 24 yaşlı Fatimənin Bakıda ingilis dili müəllimi işlədiyi deyilsə də, qızın babası nəvəsinin sonra müəyyən səbəblərdən işdən çıxdığını dedi. Fatimənin anası Aidə həyat yoldaşından boşanıb. Ana qız birlikdə yaşayırmış. Hazırda faktla bağlı cinayət işi açılıb araşdırma aparılır. Hürü Əliyeva, Elşən İsmailzadə, Spoys. Bakıda döyülmə hadisəsi qeydə alınıb. 24 yaşlı oğlan armaturla döyülüb. Döyülərək xəsarət alan Aydın Vəliyev Ginin evinin qarşısındayıq. Aydın Vəliyev bu mənzildə yaşayır. İndi içəri daxil olub hadisənin bəzi təfərrüatlarını öyrənməyə çalışacaq. Hadisə mart ayının ikisində Türkan qəsəbəsində yerləşən istirahət mərkəzlərinin birində baş verib. Aydın həmin restoranın diskotekasında müştəri kimi olub. Orada olarkən Aydın iki bakal pivə içib. Elə hər şey bundan sonra olub. Müsahibin sonrasını xatırlamır. Səhəri xatırlayıram. Səhəri dənizranda döyülüb atıldığım. Aylanda necə oldu, nə gördü? Aylanda üç nəfər adam var idi yanında. Yəni, mənə yıxmışlar yerə. Birindən də armatur, biri də təbiyinə. Bir də ikisi təpi ilə, bir də armatur əlində var idi. Tanımadığım kəslər idi. Aydın oteldən 700-800 metr kənarda armaturla vəhşicəsinə döyülüb. Bundan sonra o 22 gün xəstəxanada qalıb müalicə alıb. Onun ciyərlərinə qan yığılıb, dişləri sınıb. Hadisə ilə əlaqədar üz tutduq söz gedən istirahət mərkəzinə. Müsahibə verməsələr də şifahi olaraq bildirdilər ki, Aydın söz gedən istirahət mərkəzində deyil, oradan biraz aralda yerləşən digər istirahət mərkəzində döyülüb. Onu da dedilər ki, həmin gün Aydın oranı yandırıb. Amma kimin doğru, kimin yalan dediyini hüquq mühafizə orqanları araşdırdıq. Sonra deyə bilərik. Buradan da yollandıq Aydının döyüldüyü deyilən istirahət mərkəzinə. Bildirdilər ki, rəhbərlik burada yoxdur. Ona görə də hadisə ilə bağlı heç nə deyə bilmərik. Hazırda Xəzər rayon polis idarəsinin 1-ci polis bölməsində iş araşdırılır. Hürü Əliyeva, Elşən İsmailzadə, Spoys. Sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.